Hər zaman çox maraqlı və özünə xas açıqlamaları ilə seçilən təhsil mühəndisi Şamil Sədiq Qafqaz TV-yə müsahibəsində təhsilimizdəki son durumu ilə bağlı açıqlamalar edib. Onun fikrincə, insanların ən önəmli və bəlkə də ən çox ziyan görən sahədən, yəni təhsildən və onun problemlərindən, gördüyü və görəcəyi zərərlərdən az danışması qəbul edilməzdir. Onu narahat edən digər bir vacib məqam da düşündürücüdür. Müsahibim deyir ki, məktəblər, kurslar bağlandı. Bununla elə zənn etdik ki, hər şey qaydasındadır. Onun sözlərinə görə, amma elə olmadı. Məktəblər evlərə daşındı, sadəcə repetitorlar yanına gedildi. Ən az 5 müəllimin evinə və hər qrupda da 5-10 nəfər şagird olmaqla. Bu nə dərəcədə təhlükəsizdir? Təhsil mühəndisi hesab edir ki, o şagirdlər bir ünvana gəlsəydi, bir yerdə nəzarət olunsaydı, daha çox təhlükəsiz olardı. Çünki şirkətlər dezinfeksiya işlərini daha ciddi şəkildə edəcək. İstilik yoxlamaları aparacaq, hətta problemliləri də belə idarə edəcəkdi. Birinci sinflərimiz universitetdə hazırlıq ərəfəsində idi və bir iki ay maksimum onlayn tədrisə dözdü şagirdlər. Sonraki prosesdə artıq mənim səmənim zəiflədiyi hiss olundu. O baxımdan nə oldu? Valideynlərimiz artıq uşaqlarının nəticəsinin normal olması üçün, qəbul imtahanlarında göstəricilər yüksək olması üçün və məcbur oldular müəllimlərimizlə, ümumiyyətlə müəllimlərlə müəyyən anlaşmalar eləyərək evlərdə fərdi hazırlıqlara başlaması. Mənim əslində vurgulamaq istədim o idi ki, biz bunun qarşısını almaq üçün qərar vermişik. Əgər şagird kursa və yaxud da məktəbə bir məkana gedib, bir məkandan qayıdır evə, amma hazırlıq üçün məcbur olub fərdi repetitorlara müraciət elədi. Fərdi repetitorlarda etiraf edir ki, hərəsi bir ayrı-ayrı məkanda, ayrı-ayrı evdə tədris keçmiş olur. Şagird bir yerə gedib gəlməkdən 5 yerə gedib gəlməyə məcburiyyətində qaldı. Əgər şagird bir məktəbə gedib gəlsəydi və yaxud da bir kursa hazırlığa icazə versə, ondan sonra kurslarda qruplar 5-8 nəfərli siniflərdə olur və tək-tək partalarda otura bilirlər. Bu əgər kurslarda olsaydı və yaxud da bundan sonraki prosesdə nəzərə alınsa bu, kursu idarə eləmək, yəni dövlət tərəfindən nəzərə etmək çox asandır. Bir, vergi verən şirkətdir, dövlətin rəsmi qeydiyyatında olan şirkətdir. İki, şirkət olaraq tələblərə bir var ki, oturasan evində qanuna rəyət edəsən. Bir də var, şirkət olaraq rəsmi şirkətdir. İstər-istəməz qanunları daha məsuliyyətlə həyata keçirməyə çalışır. İstər dezinfeksiya məhsulları, məhlullarından istifadə eləmək baxımından, istər maska ilə gəliş-keçiş baxımından, istər istilik ölçməklə baxımından, yəni bunu necə banklar və ya digər sahələr xidmət göstərirsə, eyni xidməti kurslara da ayırmaq olar və kurslar da bunu çox rahat şəkildə daha səmərəli apara bilərdi. Ki, əgər bir valideynin məcbur olub 5 evə gedirsə, bu bir kursa getdiyi zaman nə baş verir? Valideyn güzəşt əldə edir, yəni bir, belə təcrübə hesablaya bilərsiniz. Fərdi hazırlığa gedəndə 400-500 manat xərc çıxırsa, özəl kursa gedəndə 200 manat, 150 manat məbləğinə gəlib çıxmış olur. Həm büdcəyə xeyirdir, valideynin büdcəsinə, həm də rəsmi şəkildə maaş alınır, rəsmi şəkildə maaş verilir. Amma bu pandemiya dönəmində heç bir işləmədiyinə görə, hətta repetitor dostlarımız var, belə yorulmuşdular, bəziləri hətta qorxurdu ki, uşaq qəbul eləmirəm, amma valideyn məcbur edir ki, qurban olunan uşaq imtihana gedəcək, deyilir, mənə kömək elə. Nə oldu? Və belə göstərir ki, 10-11-ci sinflər, mən sizə deyim, 6 ay müddətində heç bir evə girişmadı. Gizli, saxlı, oğurluq, doğru, dürüst, hansısa formada hazırlığına davam eləmiş. Hər evi dezinfeksiya, nə bilim, ora girən, çıxan, 5 ayrı məkan, avtobus, düş, min. Yəni, bunlar hamısı yenə təhlükənin artmasının səbəbi ola bilər. O baxımdan düşünürəm ki, kurslara müəyyən güzəşlər eləməklə, müəyyən qaydalar qoymaqla belə təhsil sərtləşdirilsə də belə bunu idarə eləmək mümkündür. Hiss edirik ki, müsahibin bu mövzuda çox həssaslıqla danışmağa çalışır. Çünki özünün də dediyi kimi, repetitorluqla məşğul olan çoxlu dostları var. Onun problemi əslində başqadır. O düşünür ki, qanunu imzaladıq, iş bitdi deməklə olmur. Onun nəzarət mexanizmi də işlənməlidir. Bu cür çətin bir şəraitdə, bu və ya digər yollarla belə uşaqların təhsildən qalmaması təqdirə layiq aldı. Əslində, bu bizim təhsilə nə qədər önəm verməyimizin də göstəricisidir. Təhsil mühəndisi Şamil Sadiqlə müsahibə etmişkən, bir tərəfdən də yeni tədris forması ilə bağlı ictimai müzakirələr başlamışkən, görəsən necə olacaq sualını verməyə bilməzdi. Mən təhsil nazirliyində çox düzgün başa düşürəm, operativ qərargahda. Yəni, elə bir qərar vermək mümkün deyil ki, hamı razı qalsın. Hərə bir cür düşüncəyini, hətta desələr sabah məktəb açılır, bəlkə də 10%, bilmirəm, bəlkə 5%, bəlkə 20% valideyn deyəcək ki, yox, mən narahatım, uşağım məktəbə getməsin. Yox desələr, məktəb açılmır, yenə bir böyük qisim narazı olacaq ki, niyə açılmır, bizim uşağımız evdə qaldı, yoruldu, psixoloq. Yəni,
ümumilikdə hamını razı salacaq bir qərar mümkün deyil. Bunu etiraf edirəm və belə də görürəm. Amma bir iradə sərgiləmə məcburiyyətindəyik. İstər dövlət olaraq, istər millət olaraq. Yəni, bizimə qərar verməliyik. Çünki təhsil belə bir şeydir ki, bunu saxlamaq çox böyük faciələrə gətirir, çıxardır gələcək proseslərdə. Amma mən məktəbdə yalnız təhsil, yəni bilik öyrətmək kimi baxmıram. Bilirsiniz, məktəbin iki tərəfi var, təlim və tərbiyə, bu da səsləndirilir proseslərin içərisində. Təlimdən daha çox bizim uşaqlara, şagirdlərə ehtiyac olan tərbiyə. Tərbiyə tərəfi deyəndə biz başa düşdüyümüz tərbiyə əxlaq mənasını demirəm. Bunun hərəkətliliyi, bunun sağlamlığı, bunun uşaqlarla ünsiyyəti, bunun xoşbəxtliyi, uşaq üçün 45 dəqiqədən sonra çox 5 dəqiqə zəngin xoşbəxtliyini heç nə verə bilməz. Və yaxud da, nə bilim, öz sinif yoldaşlarının elədiyi oyun, söhbət, nə bilim, əyləncə saatlarının yerini heç nə verə bilməz. Bunlar hamısı valideynlər tərəfindən gözlənilən və arzulanılan bir məsələdir. Amma o qırmızı, narıncı və sarı xətlər anlayışına gələndə, hətta mən də düşünürəm ki, bəzi rayonlarımız var ki, ümumiyyətlə, karantin elan olunmur. Yəni, 13 səhvindən məsələ rayonumuzda karantin elan olunmur. Yerdə qalan böyük bir 50-yə yaxın səhvindən məsələ rayonumuz var ki, karantin elan olunmur. Karantin elan olunmamış bir ölkədir. Əslində, yaş da qorunun oduna niyə yanmalıdır ki? Yəni, əgər onlar üçün həyat sağlamdırsa, təhlükə yoxdursa, onların məktəbə gedişi, gəlişi, davamlılığı təmin olunmalıdır. Mən bu düşüncədəyəm. Və yaxud da sarı və narıncıya görə, əgər burada hibrid təhsil söhbəti var, burada tam ənənəvi təhsil söhbəti var, onlayn təhsil söhbəti var. Belə görünür ki, cəmiyyət ümumiyyətlə bir mənə şəkildə onlayn təhsili qəbul eləmək. Heç halda. Yəni, məsələn, bugün bizim şirkətlə yaxınlaşan valideynlər onlayn olacaqsa, biz ümumiyyətlə hazırlaşmırıq və yaxud oxumaq istəmirik düşüncəsində olan və bugün onlayn martda maraqlı oldu, əyləncəli oldu, amma biz həm təfəkkür baxımından, həm texnologiya baxımından, davamlılıq baxımından onlayna tam hazır deyilir. Əslində, bu böyük bir gələcəyin problemləri. Amma bəzi onlarımızda şəhər qarantin yoxdursa, onların təhsilini davam eləməlidir desək, nə oldu? Təhsildə vahidli prinsip pozulur. Yəni, 5-ci sinifdə tutaq ki, nə bilim, Ağsu rayonunda dərsə getdi, amma Şəki rayonunda dərsə getmədi. 2-də 5-ci sinifdə, 1-də sonunda 2-də qiymət almalıdır, məktəb bitirməlidir. Bunun nəticəsi yaxşı oldu, bunun nəticəsi yaxşı oldu, bu mənimsədi, bu mənimsəmədi. Burada bir ədalət prinsipi pozula bilər. Amma rayonları, bəzi rayonları tam, bəzi rayonları hibrid, bəzi rayonlarda onlayn olarsa, sıxıntı yaşana biləcəyini düşünürəm. Çünki qarışıq bir proses olacaq. Təhsil nazirliyində bunu idarə eləməsində çox əziyyət çəkəcək. Çünki proqram var, tədris planı var, materialların çatdırılması var. Xeyli sıxıntı yaşanacaq orada. Yəni, hər rayona bir cür yəni, parçalanmaq, şaxələnmək çətin prosesdir. İndi edirəm müzakirələr daha düzgün formada olmuş olar, amma bir variant ki, var səslənir, məktəblərdə şagirdlərin iki yerə bölünməsi, 15-20 nəfərli siniflərin təmin olunması, əgər dövlət bunu təmin edə bilərsə, bu faydalıdır. Təhsil Nazirliyi tədrisin başlama formaları ilə bağlı açıq müzakirələrə başlayıb. Hazırda uşaqdan böyüyə hər kəs təhsilin necə olacağından danışır. Yekunda təhsilin forması ilə bağlı qərarı operativ qərargah verəcək. Gözləyək.